Bu evin yeri bilirsən necədir? Qaymaq. Düz ana yolun üstündə. İstilik sistemi də kombidir. Bax, belə bir gözəl həyətyanı sahəsi var. Tam təmir, uzun müddətli yaşayışlı evdir. Aynanın dəmir barmaqlarına qədər vurulub. Rahatlıqca həyətinə maşın daxil olan bir evdir. Keçək evimizin iç təqdimatına. Evimiz yerləşir Masazırın girişində. Düz Masazır kruqunda, ana yolun üstündədir. Yeri mükəmməl. Dörd bir tərəfi də qoşa daşla tikilib, üstü paket şiferdir. Sənəd eskiz layihədir, indi bələdiyyə sənədi deyirlər. Ətraf evlər kimi. Qiymət 65 min manat. Bax, burada onu deyim ki, ana yol üstü olduğu üçün torpaq çox bahadır. Əlavə məlumat ilikdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Kanala abunə olmağı unutmayın. Zənglərinizi gözləyirəm. Sağ olun.